Ölkəmizi tanıyaq layihəsi çərçivəsində Siyəzən rayonundan 40 məktəblinin qərb bölgəsinə 4 günlük səfərə yola salınması münasibəti ilə keçirilən tədbirdə qeyd olunub ki, səfər çərçivəsində bölgə ilə əyani tanışlıq, tarixi yerlərə ekskursiya olacaq. Tədbirdə çıxış edən Siyəzən rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov vurğulayıb ki, layihə başlayandan 74 şəhər və rayondan 3 mərhələdə 7 istiqamət üzrə ümumilikdə 4000-ə yaxın şagird ölkəmizi tanıyaq adı altında maarifləndirici tur aksiyalara qatılıb. Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan gənclərin və yeniyetmələrin vətənpərvərlik tərbiyəsinin daha da yüksəldilməsində, dünya görüşünün formalaşmasında mühüm rol oynayan ölkəmizi tanıyaq devizi ilə keçirilən maarifləndirici tur aksiyalarda gənc nəslə göstərilən dövlət qayğısından, gənclərin hər tərəfli inkişafı üçün yaradılan şəraitdən xüsusi bəhs olunub. Bildirilib ki, 4 gün ərzində reallaşacaq ekskursiyada məktəblilər tur aksiyanın gedişatı ilə bağlı tam təlimatlandırılıb. Şagirdləri 4 müəllim və 1 həkim müşayiət edəcək. Qeyd edilib ki, layihənin həyata keçirilməsi ölkə gənclərinin vətənpərvərlik, tarixi mədəni irsimizə hörmət ruhunda tərbiyə olunması, məktəblilərin dünya görüşünün daha da zənginləşməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Bu ekskursiyalar ölkəmizin tarixini dərindən öyrənməklə bərabər gənclərimizə ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə milli dövlət quruculuğu sahəsində görülmüş işlərlə Azərbaycan prezidenti İlham Əliyevin həyata keçirdiyi dinamik sosial-iqtisadi inkişafa hər bir şəhər və rayonun nümunəsində tanış olmaq imkanı yaradılır. Məktəblilər və uşaqlarını yola salan valideynlər belə bir möhtəşəm turaksiyanın təşkilinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Sonra turaksiyada iştirak edən şagirdlərin iştirakı ilə Siyəzəndəki Bayraq Meydan ərazisində ağac əkmə aksiyası keçirilib. Ölkəmiz tanıyaq layihəsində ilk dəfə iştirak edirəm. Layihədə iştirak etdiyimə görə və layihənin bizim şəhərimizdə də keçirildiyinə görə ilk öncə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə çox təşəkkür edirəm.